Aşura inqilabının özündən sonra insanlara azadlığın dadını dadızdırmağı göstərdi. Bu təkcə müsəlmanlara göstərmədi, bütün dünya azadlıq sevərlərə bir Hüseyni Kərbəla yolunu göstərdi. Bütpərəst olan Mahatma Gandhi özü deyir xatirələrində ki, biz ingilislərlə mübarizə aparanda Hüseynin Kərbəlasından ilham alıb, ingilisləri qovub azad bir dövlət yaratdıq. Bu kifayət edir. Yəni dünyada bütün siyasi keşməkeşlərə azadlıq istəyənlər o belə deyək quldarlardan, quldurlardan qurtulmaq üçün məhz Kərbəla yolunu seçiblər. İmam Hüseyn bu ilhamı onlara verib. Bəşəriyyətin azadlıq atasıdır. Əgər bir xalq Kərbəla kimi daim yaşamaq istəyirsə, o xalq gərək Zeynəb xasiyyətdə olsun. Kərbəlaya baxır, görür ki, Zeynəb İmam Hüseyni qorumaq üçün şümrün xəncərinin tiyəsindən tutur, barmaqları doğranır. Hüseyni şümrün xəncərindən qoruyur, amma gücü çatmır, onu qoruya bilmir. Düzdür, burada barmağın doğratdırır. Amma o İmam Hüseynin şəhadətindən sonra Zeynəbi görürük. İmam Hüseynin balalarına şümür qamçı vuranda balaları qucaqlayır, onların balalarına dəyəcək qamçını belinə qəbul edir, özünə qəbul edir. Bəs o Zeynəb, o Kərbəlanı yaşadır, əvvəl-əvvəl cavanlarını ölməyə qoymur. Gördük, gücü çatmır, bu səfər o şəhidlərin ailələrini qoruyur. Onların ailələrinə dəyən güc, deyən zor özü qəbul edir. Əgər millət Zeynəb xislətdə olarsa, ölkəsin, millətin, dövlətin yaşada bilər.